Podcast'ın qərargahındayıq və hal-hazırda artıq bir həftəyə yaxındır davam edən aclıq aksiyasına qoşulmuş insanların yanındayıq. Bax, bu gördüyünüz şəxslər siyasi məhbus Tofiq bəy Yaqublunun aclıq aksiyasına qoşulublar, ona dəstəyə qoşulublar və köhnə, demək olar ki, bir həftə burada aclıq edənlər də var, yeni qoşulanlar da var və təbii ki, bu onların İstəyinlə bağlıdır, onların aclıq aksiyasında dözümü ilə bağlıdır. Mən burada Nigar xanımı da görürəm, Nigar Həzi. Bugün aldığımız məlumata görə Tofiq bəylə görüşüb və hətta doktor Adil Qeybulla ilə birgə siz Tofiq bəyin yanında olmuşsunuz. Elə ilk sualım da sizə olacaq. Necəsiz? Çox sağ olun, çox sağ olun, təşəkkür edirəm. Tofiq bəy Yaqublu ilə görüşmüsünüz. Nəhayət ki, uzun cəhdlərdən sonra bugün görüşmək imkanımız oldu. Vəziyyəti necədir? Vəziyyəti, deyim ki, o qədər dürək açan deyil. Çox, atam çox arıqlayıb, çox zəifləyib. Hətta bildiyim qədər quru azlığa da keçmişdi. Çox zəifləyib və hətta dünəndən bu yana bir sutka su içməməyi, yəni susuzluq olmalı, acılığı quru eləməyi, kifayət qədər öz mənfi təsirini göstərmişdi onun orqanizmi və çox halsız idi. Biz otağa girəndə, ilk girəndə çox halsız idi özündə idi, amma yəni ki, halı yox idi, dodağı çox qurumuşdu, bənizi çox saralmışdı və çox halsız idi biz girəndə. Amma yəni, ilk otağa girdiyimiz anda ilk təkdir edilmiş suyun içməsi idi, çünki onun tələbi mənlə görüşmək idi və artıq bu görüş baş tutduğuna görə o da söz verdiyi kimi su içəcəkdi və suyunu da içdi və təsəvvür ki, ilk anda ilk dəfəyə 2 stəkan su içdi ki, çünki deyirik ki, sudan ötür həqiqətən də susuz çox çətindi, amma təzyiqi necə idi? Təzyiqi amma su içəndən sonra ölçdük. Biz onun həkim bir müddət keçdi, biraz amma suyun içməyi ona xeyli əhvalını düzəltdi. Üzərində də bir də məni görməyi onun xüsusən əhvalını yüksəltmişdi. Belə yaxşı, yəni o mən eyni zamanda suyun içməyi, yəni onun əhvalını yüksəltdi. Yəni o getdiyimiz gün ilk gördüyümüz andan sonrakı yəni an arasında fərq var idi və biraz toparlanmışdı. Bu xəstəxanada olduğu müddətdə Tofiq bəylə ikinci dəfədir görüşürsünüz. Bəli, bir xəstəxanaya köçürdükləri günün sabahı görüşmüşdüm. Çünki mən Bakıda ölkədə olmadığım üçün ümumiyyətlə atamı görməmişdim nə saxlama məntəqəsində. Amma artıq köçürüləndə vəziyyəti yaxşı olmadığına görə çox narahat idim və gələn günü bizə görüş vermədilər, yalnız səhərsi günü görüş verdilər, onu da görmüşdüm. Təsəvvür edin ki, çox arıqlayıb, o qədər arıqlayıb ki, o özü durub sərbəst, rahat gedə bilmir. Yəni, hər an özünü yıxılmaq təhlükəsi var, çünki çox zəifləyib, başa çox gicəllənir, halı yoxdur. Təsəvvür edin ki, mən dəfələrlə demişim, xərçəng xəstələri necə ki, xəstəliyi olanda necə arıqlayır, birdən-birə zəifləyir. Bax, Tofiq Yaqubu hal-hazırda o vəziyyətdir. Hələ üzü, orada üzünü qırxmaq imkanı yoxdur, üzü tükül olsa belə, yenə üzündən hiss olunurdu ki, artıq ət yoxdur da, artıq sümüyə gəlib çatır. Bax, mediada bir çox belə fərqli məqamlar, məlumatlar verilir ki, nə üçün Tofiq bəy Yaqublu aclıq aksiyası keçirdi. Ümumiyyətlə, Tofiq bəy Yaqublunun aclıq aksiyası keçirməsinə əsas səbəb nə idi? Əsas səbəb o idi ki, bugün özünlə də görüşdüm. Çünki keçin dəfə mən onunla görüşəndə heç biz 10 dəqiqə bir yerdə ola bilməmişdik. Və bu görüş də tetatet olmur. Yəni, düzdür, biz bir otaqda olur, amma bizim yanımızda Daxili İşlər Nazirinin nümayəndələri olur, istər polislər, bugün istər... Bəli, bəli, bugün də elə idi. Tək şey, mərtəbədə belə xeyli polislər olur, yəni olur. Yəni o görüşdə tetatet olmursan və rahat danışa bilmirsən. Keçən dəfə isə 10 dəqiqə, yəni olar da olmaz. Yəni ona da ilk dəfə görürdüm mən, 3 aydan sonra ilk dəfə idi atamı görürdüm və biraz türkiyəllər demiş, hasret gidərmək belə oldu, amma yəni heç danışa bilmədik. Amma bugün görüşdüm və o mənə qəti şəkildə bildirdi ki, mənim aclıq etməyimin ən başlıcası səbəbi, o bilirsiniz ki, aclığı apellyasiya məhkəməsinin qərarından sonra edib. Bir də mənim ilk olaraq aclıq etməyimə səbəb qanunsuz məhkəmə qərarına etirazdır. Əsas səbəbim buydu, buna görə aclıq eləmişəm. Üzərinə də bir də ki, saxlama məntəqəsində qanunla mənim ailə görüşlərimin verilməməsi, üzərinə keyfiyyətsiz qidanın
ucbatından, məsələn, sovqatın qəbul olunmaması bu tələblər idi. Amma həbsxana ilə bağlı olan tələblər isə tək özü ilə bağlı yox, ümumən həbsxanada olan bütün saxlanılan məhbusların tələbidir və yəni tək məhkəmə qərarına deyil də və digər qanuni tələblərin də yerinə yetirilməsi üçün buna görə aclıq eləyirdi və Tofiq Yaqubunun ən azı şəxsiyyətini bilənlər, hər kəs bilir ki, o necə qərarlarını prinsipialdır və dediyi sözdən də geri dönməz. Hətta bugün Adil bəy ona sistem köçürmək istədi, o yenə buna imkan vermədi ki, mən buna razı deyiləm. Nə vaxt məni azadlığa çıxacam, hər şey onda olacaq. Yəni, mən ona qədər heç bir sistem köçürülməyəcək mənə və ona da icazə vermədi. Halbuki Adil bəy onu dəfələrlə izah elədi ki, sənin artıq qanında qatlaşma gedir və bu trombembaliya olur. Maya qəbul etməndir ona görə. Etmir və istənilən halda da heç bir qida yoxdur. Biz doktorla tez-tez danışırıq, o deyir ki, nə qədər sistem köçürülsə də eləsə də qidanın yerini əvəz edəcək heç bir şey yoxdur. Və bu zaman-zaman həm yaş faktoru var, həm gördüyü işgəncələr var, həm zaman-zaman həbsxanalarda uzun müddətli olması var. Və bu sözsüz ki, Tofiq Yaqubun səhhətinə nə təsirsiz ötüşməyib. Və öz, indi mən bilirəm ki, əminəm ki, Tofiq Yaqubu o həbsdən, yəni bu azadlığa çıxandan sonra çox uzun zaman onun bərpa dönəmi gedəcək və hətta gələcəkdə onun çox böyük fəsadları olacaq ki, biz onu keçən işgəncədən və acıqdan sonra dəfələrlə onu görmüşük. Çünki çox hətta bir dəfə elə oldu ki, o həyatını itirəcək, düzdür, biz bundan bağlı heç bir paylaşım eləməmişdik və durum səhhəti o qədər anidən pisləşdi ki, biz artıq bilmirdik ki, bu nə edək ki, o öz toparlana bilsin və çox uzun proses oldu o özünə gəlməsi üçün. Üzərinə də bu da acılıq sözsüz ki təsiri olacaq, yəni hətta qalıcı izləri də olacaq. Çox təəssüf ki, belə olacaq, amma ki, onun tələbləri yerinə yetirilməlidir ki, o acılığı dayandırsın. Nigar xanım, bəs doktor nə deyir Tofiq Yaqubunun səhhəti ilə bağlı olaraq? Hal-hazırda o qeyd etdi ki, ən azı kontakta girir və saturasiyası, təzyiqi olduğu, yəni tutduğu acılıq günlərinə, yəni günə görə adekvatdır. Və ancaq o da həyəcanlı olur ki, yəni xüsusən susuzluq olanda çox narahat idi. Bugün xüsusən narahat idi ki, bu susuzluq bu qədər davam eləsə çox ciddi ən az o məsuliyyət daşıyır Tofiq Yaqubun səhhətinə görə və çox narahat idik. Bu susuzluq bir az da davam eləsə onun səhhətində elə şeylər baş verəcək, elə geri dönməz hallar baş verəcək ki, mən onun qarşısını ala bilməyəcəm və çox narahat idi bugün. Və hətta biz özümüz gedəndə gözümüzlə gördük, yəni atam o vəziyyətdə idi ki, yəni rəngi saf sarı idi və adam bilinir də, dodağı, ağzı necə qurumuşdursa bilinirdi ki, yəni mən susuz bir təhər olmuşdum. Amma qərarımda qəti idi ki, səninlə görüşməyənə qədər su içməyəcəm. Demək ki, Tofiq Yaqubunun qurazlığına başlamasına səbəbkar mən sizin görüşməyəcəm. Bəli, bəli, məhz mənə. Amma bu görüş də qanuni tələbdir. Yəni, o ailə üzvlərlə görüşmə. Hətta onun ailə üzvlərinə zəng edir. Məsəl üçün, anam acılıq eləyir. Anam, təbi olaraq atam anama görə narahatdır. Çünki o da acılıq eləyir, bu da acılıq eləyir. Onun... İndi necədir, Maya xanım? Dünən mən yazmışdım bütün, çünki anam anidən zəng elədi ki, mən halım, özümü yaxşı hiss eləmirəm, mən məcburən anamı yəni. Çünki eyni anda hər ikisinə də nəzarət eləyə bilmirəm. Xəstəxanada da atanı nəzarətsiz qoya bilmirəm, çünki orada daha çox narahatam ki, hakimiyyət orada hər şey eləyə bilər. Ən azı biz Rafiq Tağı təcrübəsini görmüşük, Oktay Güləliyev təcrübəsini görmüşük və mənim orada narahat olmaq kifayət qədər əsaslarım var. Yəni, o Tofiq Yaqubi, yəni hətta mənim yanımda polis bölməsində döyə-döyə aparıb işgəncə verən hakimiyyətdən mən hər şey gözləyərəm. Mən hər şey gözləyərəm. Hər şey eləyə bilərlər. Ona görə mən daha çox orada olmağı üstünlük tuturam. Ən azı anamın yanında qohumlarımı qoymaq şansım olur. Onlar ona nəzarət edir. Düzdür, gedəndə yenə anam qida tərkibli sistemi ona etiraz elədi. Adil bəyin məsləhəti ilə sistem köçürdü. Ondan sonra biraz özünə gəldi. Çünki həm də bu anamın ilk acılığıdır. Amma nəzərə al ki, anam o qədər travmalar yaşayıb, bir dəfə məhkəmədən gələndə qəzaya düşüb və onun fəsadları hələ də qalır. Həm də yaş faktoru var, yaşadıkları əziyyətlər var. Bunlar onun səhhətinə təsir ötüşmür. Üzərinə də bir də acılıq eləmir, amma anam sağ olsun, çox dəyanətlidir, çox dözümlüdür. Anamla həqiqətən qürur duyuram ki, bu məsələdə necə atamla bərabər mübarizə aparır. Onun arxasında dayanır və hətta özü deyir ki, mən özüm belə inanmazdım ki, mən bu qədər ac qala bilərəm, amma acılıqla bağlı problemi yoxdur ki, yəni mən yemək yemək istəyirəm və yaxud da acılıq hissi məni bitər eləyir, onunla bağlı problemi yoxdur. Onun tək istəyi atamın azadlığa çıxmağı, atam nə vaxt azadlığa çıxsa, nə vaxt acılığını dayandırsa, o da dayandıracaq. Ən maraqlı bir vəziyyət də nədir? Dünən axşam sizin Facebook statusunuzda paylaşdığınız bir görüntü, ata məni sənlə görüşməyə qoymurlar deyir. Başqa çarəm qalmadı. Xəstəxananın həyatında qışqırmağınız
Və səsinizi eşitdimi Tofiq Yaqublu? Eşitməyib, çünki mən dedim ki, mən ilk kərənə soruşdum ki, mən dinən qışqırırdım aşağıdan, sən mənim səsimi eşidirsən. Dedi, yox, eşitdimmi? Dedi, yox, eşitmədim. Çünki xəstəxananın pəncərələri plastik pəncərə olduğuna görə təbii olaraq səs eşitmək çox çətin olur o zaman. Amma mənim də təsəvvürüm ki, məni hası duruma gətirib çıxardıblar ki, mən atamla görüşmək, yəni məni atamla görüşmək, mən gedib atama heç bir şey eləməyəcədim ki, deyim ki, mənim atamla görüşməyim onun hansı həyatına daha xüsusi təhlükə ola bilər və yaxud da bundan hakimiyyət, Daxili İşlər Nazirli, hər kəs çox narahatdır, çünki onların nəzarətindədir. Mən sadəcə deyirəm ki, mən atamla görüşdüm. Halbuki onlar məni atamla görüşdüm, bilirlər ki, atamın mənlə görüşməsi ən az ona stimul verəcək. Ən az onun əhval ruhiyyəsini yüksəldəcək. Yəni, acılıq eləyən birinə onlar belə maraqlı olmalıdırlar ki, heç olmasa qızınla görüşsün. Bəlkə də indi onlar düşünər ki, bəlkə qız onu nəyəsə ikna eləyər, məsələn, acılığı dayandırar. Yəni də onlar da bu şey düşünər ki, qızınısa da buraxaq, heç olmasa görüşsün, onunla danışsın, onunla ünsiyyət qursun. Bu ona yardım edir. Amma təsəvvür ki, elə vəziyyət gəldi ki, mən bir anda düşündüm ki, anidən qərar verdim. Bəlkə mən ona gedim aşağıdan, heç olmasa mən görüşə buraxmasalar belə məni görüşə. Bilsin ki, mən buradayam da, mən onun yanındayam, mən getməmişəm. Mən səhərdən axşama kimi hər gün gəlirəm, o xəstəxanada dururam. Qoy bilsin ki, mən buradayam və mən görüş alana qədər burada olacam. Yəni, həmişə burada olacam zaten o azadlığa çıxana qədər. Amma o istəyirdim ki, onun ən azı bir mənəvi rahatlığı olsun ki, mən aşağıdayam, mən onun yanındayam. Çünki bizim atamızla elə əlaqəmiz var ki, biz bir-birimizə çox bağlıyıq və ata mənim üçün həqiqətən çox həssas yerimdir. Onun üçün çox narahat oluram. Allah qapısını açsın. Sağ olun, tezliklə azadlığa çıxmasını istəyirəm. İnşallah. Ayın neçəsində inşallah həbs müddəti bitir? Qanunla ayın 22-si bitir həbs müddəti, amma yəni... Tez həbsdən çıxması gözləyir mi? İnanırsınız, bununla bağlı sizlər nə bilirsiniz, mən də onu bilirəm. Çünki mənim hakimiyyətlə heç bir kontaktım yoxdur onlarla, hakimiyyətdəkilərlə daha doğrusu, heç kimdən bir məlumat ala biləcəyim bir şəxs yoxdur. Deyim ki, kimlərsə vasitəsilə mən məlumat ala bilərəm. Sözsüz ki, heç kimdən o almaq istəsən belə heç kim o məlumatı mənə verə bilməz. Belə bir məlumatım yoxdur. Gözləyək, görək nə olacaq. Yəni, ən azı Tofiq Yaqublunun bu acılıq məsələsi çox ciddi məsələdir. Həm ölkə adına ciddi məsələdir, həm hakimiyyətdəkilər üçün, İlham Əliyev üçün çox ciddi məsələdir. Yəni, bu məsələ Tofiq Yaqublunun ən azı ölümü ölkəyə, hakimiyyətə nə vəd ediləcək, nə gətirəcək? Sözsüz ki, bu ölkədə daha böyük xaosa gətirib çıxarar, hətta onların məhvinə belə gətirib çıxarar. Yəni, hər şey qarışar ailəm bir-birinə. Yəni ki, ən azı mən düşünürəm ki, hakimiyyət bu barədə çox düşünməlidir və Tofiq Yaqubun ölümünə yox, onun azadlığına çıxmasına nail olmalıdır. İnşallah tezliklə Tofiq Yaqublu azadlığına qovuşar. Çox sağ ol. Bəs bu qədər insanların azlıq aksiyasına qoşulmasına, və Tofiq bəyə dəstək olmasından Tofiq bəyin xəbəri varmı? Əlbəttə ki, bugün mütəmadi vəkillər də tez-tez yanına buraxmadıqları üçün bugün soruşdu. Mən dedim ki, sənə o çox narahatdır ki, ona dəstək necədir? Mən dedim ki, cəmiyyətdə sənə dəstək möhtəşəmdir. Xüsusən sənin müdafiən üçün acılığa qoşulan şəxslər var. Onlar belə xüsusi hər kəsə acılığa qoşulan, ona dəstək olan hər kəsə təşəkkürünü bildirdi, minnətdarlığını bildirdi. Əlbəttə ki, bu Mən özüm də vaxtı ilə həbsdə olmuşam. Hətta həbsdə olan bir insan üçün, məncə burada olan acılıq eləyən əksəriyyətləri şəxslər həbsdə olublar və onlar bilər ki, hətta adi çöldən gələn bir söz belə məhbəsdə olan bir insan üçün necə simvol olur. Ən azı ümid olur ki, onun haqqında kimsə düşünür, onun haqqında kimsə maraqlanır, onun haqqında kimsə narahatdır və ona görə dəstək olurlar. Bu çox böyük bir şeydir. Yəni, mən onu yaşamışam və təsəvvürüm ki, indi Ata orada nələr yaşayır? Ən azı mənim ona deməyim ki, sənə cəmiyyətdə belə böyük dəstək var. İnsanlar sənin üçün, sağ olsun, xüsusən cəfəçilər sənin üçün acılıq aksiyasına qoşulub, sənə dəstəkdirlər və onu çox həqiqətən həm kövrətdi, həm də çox qürurlandırdı. Mən elə o baxımdan da Tofiq bəyə dəstək olan, bax bu insanlarla bir sorğu apararaq görək, bu insanlar özlərini necə hiss eləyir? Özünüzü necə hiss eləyirsiniz? Elə burada artıq 7 gündə azlıq aksiyası keçirən inanmazsınızsa mən bunu çıxarda solacam, yıxılaram. Bax, qocaman bir
zaman. Aksiyacımızı. Aha, burada. Burayı da duyarım. Zəhmət olmasa qapını bağlayın. Zəhmət olmasa. Əzam bəy, özünüzü necə hiss edirsiniz? Özdə bildiyim qədər siz bugün quracığa keçmişdiniz. Özümü normal hiss edirəm. Bugün həkim heyəti gəlmişdi təcili yardımla. Ölçdülər hamımızın təzyiqini ölçdülər. Səhətimizlə maraqlandılar. Biraz təzyiqimizdə, səhətimizdə yüngül də olsa nisbi problem yarandı, ancaq heç bir o aclığımıza qədər dəlalət eləmir. Bəli, dünən axşam mən qərar vermişdim ki, artıq bu gündən quraclığı vermişdim, qərar vermişdim və quraclığa da başladım. İndi aldığım məlumata görə Nigar xanım indi məlumat verdi ki, artıq Tofiq bəy su istifadə eləyir. Su, indi mən suyu içdim, su aclığını saxladım. İndi amma yaxşısınız? İndi baba tam hə, yaxşıyam, amma aksiyamız davam edir. Son günümə qədər aksiyamı davam edəcəm. Dostlara da hamısına günü-gündən qoşulanlar, artanlar var. Səhəti pis olanlardan var idi, 2-3 nəfər səhəti pisləşmişdi. Hətta eləsinə həkim Əzami Kazımova həkim artıq üzrə dayandırmağı tələb etdi və dayandırdı. İnsanlar da artımdadır. Artıq bugün 4 nəfərdə qoşulub, sayımız 13 nəfərə, 14 nəfərə çatıb. Ümumi nə qədər insan aclıq aksiyasına qoşulub? Ümumi hardasa Ağdaş rayon şöbəsindən də 4 nəfər aksiyaya qoşulub. 4 nəfər də Ağdaş aksiyasından qoşulub aksiyamız. Aksiya qoşulub, yenə də deyirik, bu dəfələrlə demişik, aksiyamıza qoşulmaq istəyən sayımı həçsiz ərzə çoxdur. Regionlarda? Bəli, regionlarda da, istər qərargahda da. Hə, bir gərargahda neçə nəfər? Hal-hazırda 13 nəfərdir qərargahda. Amma bildiyin qədər, bura bir qədər səhəti yol verməyib, gedənlər özünü yaxşı hiss eləməyib, tərk eləyənlər. Hə, haradasa 6 nəfər özün səhəti pisləşib gedənlər olub. Amma say çox adam gəlir. Bax, dünəndən bugün haradasa bir 30-a yaxın insan müraciət edib ki, aclıq aksiyasına yer məhdudiyyətdir, yerimiz geniş olmadığına görə. Qəbul etdiyiniz adi ilıq su? Qəbul etdiyimiz adi sudur, bəli. Adi mağazada satılmış sudur və salondan başqa isə. Buradakı qərargahdır da, burada kafe yox, başqa bir şey yox. Kimisə ürəyinə nəsə qəlbinə gələ. Həm də ki, o ucu... İndi kimisə ürəyi çatmırsa, taqəti gətirmirsə, o heç nə deyə bilmərim də. İnsanlar var səhədim. Burada yaşlılar var. 60 yaşında olan, Zəkurlar ki, 61 ya, 62 yaşı var. Mənimlə bərabər 6-7 gündür Zəkurlar bəy acil aksiyasındadır. Çox təkidlə... Çox təkidlə düşsün ki, Zəkurlar bəy saxla, amma saxlamır. Saxlamır, buyurun. Təşəkkür edirəm. Zəkurlar bəy, nə tərsiniz? Bizə də gitmək özüm. Özünüzü nə tərsiyirsiniz? Allaha çox şükürlər olsun ki, yaxşı hiss edirəm. Heç bir problem yoxdur. Bu günləri məsələn yoxladılar. Dünənləri biraz davleniyamda biraz yuxarı müşahidə olundu. Ona da iğnə vurdular. Yəni ki, indi sərbəst hiss edirəm. Yəni ki, heç bir problem yoxdur. Davam. Bu günləri də, bəli, əlbəttə ki, davam. Bu günləri də yoxladılar. Müəyyən qədər stabilləşib. Təşəkkür edirəm. 7 günlük aclıq aksiyası keçirənlərdən də biri bizim gənc Əziz Məmiyev. Siz bəy, özünüzü təqdim edin və haradan qoşulmusunuz? İsmailədən Qasımov, Ağcabəd rayonuna gəlmişəm Tofiq bəyə dəstək olmaq üçün. Bəli, Ağcabəd rayonu Kəbirli kəndindənəm. Axıcı Beyləqan şöbəsindən təmsil olunuram. Və tələblərimiz Tofiq bəyin azadlığa təmin olunması. Eyni zamanda da hakimiyyətin ona və ailəsinə qarşı göstərdiyi repressiya faktlarına son qoymasıdır. Sona qədər də Tofiq bəyə dəstəyimiz davam etdirəcəyik. Təşəkkür edirəm. Siz də aclıq aksiyasına qoşulmuşsunuz, yoxsa dəstəyə gəlmişsiniz? Mən də dəstək üçün gəlmişəm, həmişə gəlirəm. Özünüzü təqdim edin. Mirzəyev Gündüz Binəqəli şöbəsindən. Həmişə olduğu kimi Tofiq bəyin aclıq aksiyası keçirdən müddətdən bu günə kimi mən də öz aclıq aksiyamı keçirəmirəm, səhətimlə bağlıdır. Amma dəstəyə gəlirsiniz. Bəli, həmişə gəlirəm burada olan qardaşlara,
Bakıdan kənarda olan insanlara təşəkkür edirəm ki, bu qədər insanlara öz dəstəklərini göstərirlər. Mən buradan üzümü tutub bizi tanıyanlara, bizi eşidənlərə buradan bildirmək istəyirəm ki, Tofiq bəyin səhhəti ilə bağlı haqsız mövqeyi aşıladıqlarına görə mən buradan istəyirəm ki, Tofiq bəyi azadlığa buraxsınlar və dərhal buraxmaqlarını israrla istəyirəm. Allah bütün siyasi məhbusların qapısını açsın. Bu qədər. Təşəkkür edirəm. Amma daha temperaturu çox yaxşıdır. Salam bəy. Nətərsə bəy. Salam, xoş gördük. Sizi də burada görməkdən. Mən hər gün gəlirəm. Bilirəm. Hər gün gəlirəm ki, bəlkə kimsə burada görəm, dəyişmək mümkünsə mən də qoşulam. Amma görürəm ki, artım var, əksinə artıq var. Mən deyirəm, bəlkə kimsə səhhətinə görə gəlməməzliyim. Dünən 11 nəfər qoyub getmişdim. Bugünlərin artıq 13 nəfərdir deyəsən. Və baxıram ki, maşallah rayonlardan da çox zəng gəlir ki, bizə gələk qoşulaq. Yer dərdinə, yer probleminə görə biz onları, yəni deyir ki, hələ gözləyin, kimsə əgər səhhət imkan verməsə gələrsiniz. Rayonlarda da yer probleminə görə, məsəl üçün, Yevlaqdan öz rayonlarında eləmək istəyənlər var. Beyləqandan yer probleminə görə gəliblər bura, iki nəfər bura gəlib, orada da var. 3-4 nəfər orada keçmək istəyir, yer tapa bilmirlər. Ağdaş bir ofis kimi bir yer tapıb eləyirlər. Ha, çoxdur rayonlarımızdan gəlməsindən. Belə yığsaq, bəlkə də 100-ə yaxın adamdır ki, qoşulmaq istəyirlər. Biraz amma ha. Sağlamlıq məsələsi də var. Yaş sağlamlıq məsələsi, hamısı məşallah, burada 62, dedilər də 62 yaşlı adam var ki, qoşulubdur. Cavandır, o heç olmaz. Hə, da qoşu. O yaşa görə də sağlamlıq. 68 yaşlı Natiq bəy, Şəki müsavatı sədri Natiq bəyin 68 yaşı var, görürsünüz, davam elətdir. Biz onlara baxanda adam özünə bir yer axtarır ki, mən də qoşulum. Ancaq yenə deyim, sağ olsunlar ki, axıra qədər deyirlər ki, davam etdirəcək. Tofiq bəy dayandırmayan kimi deyirlər bizdə. Yəni azdırıb dayandırıb. Bu yox, Nigar dayandırıb Nigar xanım o Qurazığa keçməsələr Nigar xanımla görüş verməmələri idi. Bu gün Nigar xanımla görüş veriblər. Ona görə də dediyin sözünə əməl edib su içibdir. Ancaq acılığı deyib ki, davam etdirəm. Tofiq bəy əzmini belə görürəm ki, yerdə qalıq 30 qaz qutarından sonra deyəsən evdə də davam etdirəcək. Bizim gənclərdə gənclər də elə o 68 yaşlı gəncimiz də deyir axıra qədər tor və dayandırana qədər biz də davam etdirəcəyik. Dəyərli izləyicilərimiz, işıq anidən yəni söndü, amma aksiya davam eləyir. Bu aksiyaya ilk qoşulan xanımlardan da biri Gülnarə xanımdır. Gülnarə xanım, bu aksiyanın başlayanda ümumiyyətlə içinizdə necə bir his var idi? Tofiq Yaqubluya mənəvi borc kimi. Özümdə bir his, mənəvi borç kimi də özümə bildim ki, gedim qoşulum, borç bildim. Maya xanıma dəstək oldum, 3 gün aclıq aksiyası elədim bəzi səbəblərə görə. Yəni, səhhətim yaxşı da olsa dayandırdım. Yəni, özüm öz istəyimlə getmişdim. İnşallah ki, Tofiq bəy sağlamlığına qovuşar, azadlığa çıxar. Bu qədər. Təşəkkür edirəm. Siz də dəstəyə gəlmişsiniz, yoxsa azlıq? Oturun, zəhmət olmasa yaxşı. Çox sağ olun, təşəkkür edirəm. Deməli, mən də özümə borc bilərək neçə Əmirov Ruslan xalq səhifəsinin üzvü, Nərimanov şöbəsi. Neçə gün idi müraciət edirdim azlığa qoşulmaq üçün Tofiq bəyə dəstək. Çünki Tofiq bəy Yaqublu günahsızdır. İnsanı Bəxtiyar Hacıyevin dəstək mitingində heç nədən, orada kameralar var, insanlar var, heç nədən götürüb aparıb sutqalığa atırlar ki, sən orada xuluqanlıq eləyibsən, küçə söhüşləri filan bəsməkən. Tofiq bəy də apellyasiya məhkəməsində bir daha özünü sübut elədi ki, mən azlığa başlayacağım, çünki günahsızam. Günahsızam. Biz də ona rəğmən Tofiq bəy bizim qazımızdır. Tofiq bəy kimi, Tofiq bəyi şərləyib içəri atanlar vətəni Tofiq bəy kimi istəyə bilməz. Tofiq bəy canından, qanından keçib gedib 92-ci ilə müharibəsində savaşıb. Oğlu Rəhim Yaqublu da elə 44 günlük müharibədə xidmətini davam etdirib atası kimi. Yəni, bu ailəyə Nigar Yaqublu, indi Nigar Həzi həbs olundu, siyasi məhbus adı aldı. Dəfələrlə Allah rəhmət eləsin, Nərgiz xanım meydanlarda. Yəni, bu ailə nə istəyir?
Demir ki, mənə vəzifə verir. Demir ki, mənə mülk verir. Bu ailə deyir ki, insanlar firavan yaşasın, normal sistem yaransın, ədalətli məhkəmə qurulsun, hüquq öz yerini tapsın, uşaq pulu verilsin, insanları uşaqlara uşaq pulu verilsin, müavinətlər verilsin. Yaşlı insanlar 60 yaşında, 65 yaşında yox, 60 yaşında, xanımlar 55 yaşında pensiya çıxsınlar. Nəyisə Tofiq Yağulu nə istəyir ki? Tofiq Yağulu vəzifə lazım olsaydı, indi vəzifə deyirdi. Mülk lazım olsaydı, gedərdi, haradasa Amerikada yaşayardı, alardı, çıxıb gedərdi. Tofiq Yağulu xalqın yanındadır. Xalqı istəyir ki, firavan yaşasın. O nöqtəyə nəzərdən Tofiq Yağulu bu gündən mən də qoşulmuşam. Neçə gün idi, yeri yox idi. Bu gündən mən də Tofiq bəyə dəstək olmaq üçün, o ailəyə dəstək olmaq üçün bu günləri mən azlığa başlayıram. Allah Tofiq bəyin qapısını açsın, Allah onun səhhətinə, ona güc versin, o normal öz ailəsinə qovuşsun. Sağ olun, var olun. Çox sağ olun, var olun. Yəni, hiss edirəm ki, adamlar da çoxdur, bura dəstəyə gələn insanlar da çoxdur. Bici dəqiqə, hə, bilirəm. Nə tərsiz, abəy? Çox sağ olun. Özünüzü təqdim edin. Şəki Müsavat Təşkilatı Partiyasının sədri Natiq İsrafilli. Bayaq Əlcamin bəy dedi ki, burada 62 yaş, 61 yaş, mən 68 yaşım var, 2 aydan sonra 69-a keçəcəm. Mən də burada acılıq eləməkdə, aksiyaya qoşulmaqda məqsədim Tofiq Yağuplu ilə həm yaxın olmağım üçün, həm qardaş kimi dost olmağım üçün onun qanunsuz yerə həbs olunmasına ehtiraz eləyirəm. Onun tezliklə azad olmasını tələb eləyirəm. Allah eləsin, Tofiq Yağulunu tezliklə azadlığa buraxsınlar. Verim, Əzbəy, 7 gündə azad aksiyasına qoşulur. Vəziyyət nətərdir? Vəziyyət normaldır. Səhhətimizdə elə ciddi problemlər yoxdur. Düzdür, kiçik narahatçılıqlar olur. Təzili tibbi yardım çağırır, gəlirlər, yoxlayırlar. Yəni elə bir ciddi təzik filan yoxlayırlar. Yəni ciddi bir narahatçılıq yoxdur. Hər şey qaydasındadır. 7-ci gündə elə bir şey yoxdur. İndi tələblərimiz Tofiq bəyin tələblərlə eynidir. Bəli. Davam edir aksiyanı. Zəhmət olmasa. Siz özünüzü təqdim edin. Təvəkkül Əsənov Beyləqanayından gəlmişik. İsmailəddin bəy ilə bir gəlmişik. Əslində biz burada olduğumuz 7 gündür, ondan bir gün əvvəl acılıq aksiyasına başlamışıq rayonda. Bu mənim ikinci dəfədir Tofiq bəy ilə bağlı, yəni acılıq aksiyasına qoşulduğum 2 il bundan qabaq da 7 gün acılıq elan eləmişdim. Onda mənə müəyyən təsirlər göstərilər, təzyiqlər göstərilər polis şöbəsi tərəfindən. Hər şey yaxşıdır, səhhətimiz normaldır. Tofiq bəyin azadlığa buraxılana qədər, acılığı dayandırana qədər biz öz aksiyamızı davam etdirəcəyik. Əziz bəy, zəhmət olmasa bura gəlin. Təşəkkür edirəm. Mənim sizə verdiyim sualım olacaq. Siz Müsavat Partiyasının üzvüsünüz. Yəni burada Müsavat Partiyasının üzvüsünüz. Müsavat Partiyasında məsul şəxslərdən biri Tofiq Yağulunun azıq aksiyasının keçirilməsinin düzgün olmayan səbəb kimi açıqlayıb. Bununla bağlı sizin münasibətinizi bilmək istəyirəm. Bununla bağlı həmin şəxs public şəxsdir. Onun özünə müraciət edib onun şəxsi fikirlərini öyrənə bilərsiniz. İfadə azadlığı deyə bir deyim var. Yəni onun özündən və sadəcə sizin münasibətinizi bilmək istəyirəm. Çünki mənim münasibətim yəni burdadır. Mən Tofiq bəyin əlbəttə ki mövqeyi ilə səsləşir ki mən burada azad aksiyası keçirəm. Mənim mövqeyim nədir? Təşəkkür edirəm. Sağ olun. Və başqa şəxslər buyurun. Özünüzü təqdim edin. Naqif Faiq, Azərbaycan Xalq Səbəs Partiyasının Xətai rayon şöbəsinin sədri. Dəstək üçün, bir mənə olaraq dəstək üçün, Tofiq bəyə, Yaqulaya dəstək üçün gəlmişik. Tofiq bəyin tələbləri haqlıdır, bir mənalıdır və özü üçün deyil. Hətta bir neçə gün əvvəl belə bir məlumat çatdırmışdı ki, ona hətta məlumat çatdırmışdılar ki, sənə lazım olan ərzaqla təmin edilir, hansı restoranda nə
sifariş eləmək istəyirsə gətirək. O da bir mənə imtina eləmişdi ki, yox, mən özüm üçün heç nə tələb eləmirəm. Özüm üçün heç nə tələb edə bilmərəm. Mənim tələblərim cəmiyyət üçündür. Orada vəziyyət düzəldilsin və mənim haqlarım təmin olunsun. Belə. Yəni biz də ona dəstək, Tofiq bəy nə qədər acıq aksiyasını davam etdirəcəksə, biz də o qədər davam etdirəcəyik. Təşəkkür edirəm. Mən istəyirdim başqa bir aksiya. Buyurun. Yoldaşınıza verəsiniz. Özünüzü təqdim edin. Mikrofon zəhmət olsa yanaşın. Səfərov Rövşən Yavəroğlu. Hardan gəldiniz? Bakışar Xətay rayonu fəal. Axacəbi Xətay rayonu fəal. Biz də Tofiq Yaqubluya dəstəyik. Nə qədər ki, o acılığı dayandırmayacaq, mən də acılığı dayandırmayacağım. Çünki Tofiq Yaqublu məni, onu özümə mənəvi əmi bilmişəm. Ona görə də acılığı nə qədər ki, Tofiq Yaqublu dayandırmayacaq, mən də dayandırmayacağım. Təşəkkür edirəm. Siz sağ olun. Sağ olun. Var olun. Hər gün demək olar ki, aksiyadan şəxslər, aksiyaya qoşulan şəxslər çoxalır. Bir ağsaqqalımız da var burada. Çox sağ olun. Özünüzü təqdim edin. Ağa Vizran, AXCP Xəzər rayon şöbəsindən. Biz də haqlı tələblərə qoşulduq, ona görə qoşulmuşuq. Haqsızlığa qarşıq. Təşəkkür edirəm. Mən burada Tofiq bəyin qohumlarını, ailəsindən də görürəm. Rima xanım, necəsiz? Görüşə bilmirsinizmi Tofiq bəyinə? Yox, görüşə icazə vermirlər. Ancaq nigər bir gün görüşə bilibdir. Çox narahatıq, çox həyəcanlıyıq. Belə. Aksiya iştirakçılarına hamısına təşəkkür edirəm. Qarşılarında baş əyirəm. Sağ olun, var olun. Nə yaxşı ki varsınız. Sağ olun. Təşəkkür edirəm. Bu gün bura dəstək üçün gələn insanlar da var. Özünüzü təqdim edin. Müsavat Partiyası Şirvan şəhər təşkilatının üzvü Əlikərəm Xurşudov. Bu günləri Tofiq bəydən çox danışmaq olar. Yəni bircə onu deyə bilərəm ki, Azərbaycan hakimiyyəti birbaşa İlham Əliyevin İnzibati qaydada saxlanma məntiqəsində, mərkəzində olan qanunsuzlara etiraz edir. Bir çoxları bunu hər hansı bir formada, hər yemək məsələsini etiraz kimi qeyd edirlər və yaxud digər məsələ bu belə deyil. Tofiq Yaqublu ölkədə bütün məsələlərə müdaxilə edir və bütün siyasi məhbusların yanında olub, məhkəmələrində olub, bütün aksiyalarda həm təşkilatçı olub, həm iştirakçı olub. Bu da Azərbaycan hakimiyyətini çox narahat edir. Və Tofiq Yaqublu sıradan çıxmaqdan ötürü onu tez-tez həbsə aparırlar. İstəyirlər ki, o fiziki cəhətdən zəifləsin. Mən də keçmiş siyasi məhbuslardan biriyəm və həbsxanada acılıq aksiyasını keçirməyinin nə qədər ağır olduğunu dərk edirəm. Yəni, həbsxana deyək ki, bu cür şəraitdə bir yer deyil. Yəni, daha ağır vəziyyətdədir və ailə ilə görüş olmayanda daha ağır olur, dostlarla görüş olmayanda daha ağır olur. Tofiq Yaqublu bu günləri hamımızın əvəzinə 10 qat əziyyət çəkir. Tofiq Yaqublu istədiyi nədir Azərbaycan hakimiyyətindən? Azərbaycanın hakimiyyətindən istədiyi Tofiq Yaqublunun xalqın yaşayışı, ona qayğı göstərməkdir. Azərbaycanın seçki prosesinin məhv edilməməsidir, hüquq prosesinin, məhkəmə hüquqlarının məhv edilməməsidir. Tofiq Yaqublunun bütün çıxışları bundan ibarətdir. Və əgər Tofiq Yaqublunun danışdıqlarında hər hansı bir xuliqanlıq hərəkəti olsaydı, hər hansı bir cinayət xarakterli hərəkət olsaydı, Azərbaycan hakimiyyəti belə əziyyət çəkib, hər hansı bir polis onun üzündə durğuzmazdı, hər hansı bir keçən səfər acılıq aksiyası ilə böyük bir müzadilə ilə Azərbaycan hakimiyyətinin caynağından çıxdı. Yəni, yoldan keçənləri üzünə durğuzmazdılar, yalancı şahidləri onun üzünə durğuzmazdılar. Yəni, öz danışıqlarını sübut fakt olaraq qoyardılar qarşısına və onu həbs edərdilər. Çünki azad fikirə görə qanunda elə bir məcəllə yoxdur ki, insanı həbs edərlər. Və çarəsiz qalan İlham Əliyev hakimiyyəti hər dəfə onu ya polislə şərləyir, ya hər dəfə də ona yaltaqlanan hər hansı bir şəxslərlə onun üzünə adamlar durğuzur və cinayət işi açır ona. Və bunlar heç biri nəticə verməyəcək. Bu günləri İlham Əliyev hakimiyyətinin elədiyi hərəkət Azərbaycan imicinə bir daha zərbəsini vurdu. Beynəlxalq təşkilatlar, Amerika Birləşmiş Millətlər Departamenti reaksiya verdi, Avropa İttifaqı buna reaksiya verdi və bu günləri Azərbaycan isə bu minusdur. Qonşuluqda müharibə apardığımız 44 gün müharibədə bizim hərbiçilərin, xüsusən hərbiçilərin iştirakı ilə etdiyimiz qələbəni, bax ermənilər necə xaricdə təbliğ edirlər, Azərbaycan hakimiyyəti onun əleyhin təbliğ edir, Azərbaycansın, nüfuzunu itirir. Mən birbaşa deyərəm, açıq şəkildə də bunu deyirəm, bütün çıxışlarımda demişəm, Azərbaycan hakimiyyəti bu hərəkətlərindən birbaşa Rusiyanın xidmət etmiş olur. Azərbaycanda Rusiya ilə vuruşan adamları bunlar həbs edirlər. Azərbaycanda İran rejimi ilə vuruşan insanları bunlar həbs edirlər. Azərbaycanda xalqı müdafiə edən insanları bunlar həbs edirlər. Mən Şirvan şəhərindən bura özümdə bir məsuliyyət hiss edərək gəlmişəm bura
dostlarımızı görən, dəstək olan. Gücüm zaten Facebook şəbəkəsində paylaşım edirəm. Yəni Azərbaycan xalqı da düşünməlidir ki, Tofiq bəy kimi necə deyə Azərbaycan xalqının övladlarını itirmək onun sabah pis günə qalmağı olacaqdır. Tofiq bəy hər bir əlimizdən gələn bütün nə olur olsun, mən istədim dünən bir status hazırlayam, tam bir başqa status hazırlayacaqdım. Azərbaycan hakimiyyəti Tofiq bəyin ölümünə səbəbkar olacaqsa, ikinci öləcək adam mən olacağım Azərbaycanda. Mən bunu əminliklə publika şəkildə deyirəm. Çünki Tofiq bəy bugün səhhətində yaranan bütün problemlərə görə Azərbaycan hakimiyyəti birbaşa İlham Əliyev o məsuliyyətini daşıyır. Heç bir daxili işlər naziri, hətta ona xidmət eləsə belə, heç bir polis rəisində, heç bir prokurorun ixtiyarında deyir ki, siyasi məhbus həbs eləyə. Prezident aparatının əmri olmadan heç kimi həbs eləyə bilməzlər bu ölkədə. Və Tofiq bəy tezliyinə sağ salamat sıralarımızda görmək istəyirik və onu dəstəkləyirik və onun ailəsinə təşəkkür bildiririk ki, onlar da öz, necə deyərlər, o dəyanətindən Azərbaycan xalqına Tofiq Yaqublu ailəsinin nə olduğunu görsədə bilirlər. Hər birinizə təşəkkür, sağ olun. Bax belə, dəyərli kanalın izləyiciləri, hal-hazırda biz müsavatın qərargahındayıq və burada insanlar Tofiq bəy Yaqubluya dəstək olaraq azıq aksiyasına qoşulublar, qoşulanlar da davam etdirirlər və inşallah sabah da biz Tofiq bəy Yaqublunun vəziyyəti ilə bağlı ən operativ məlumatı sizlərə çatdıracaq, təbii ki, Nigar xanımın vasitəsi ilə. Və sizə güc-qüvvət arzu edirəm Allahın izni ilə. Dəyərli kanal 13 izləyiciləri, əgər siz də ən operativ məlumatları tam olaraq, ilk olaraq bizdən eşitmək istəyirsinizsə, o zaman çəkilişlərimizi bəyən, paylaşın və kanalımıza da abunə olmağı unutmayın. Görüşərik.